Bakıda və Abşeron yarımadasında sabah hava şəraitinin dəyişən buludlu olacağı, ara bir tutulacağı, günün ikinci yarısında bəzi yerlərdə yağış yağacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, mülayim cənub küləyi esəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 11-13, gündüz 18-21, Bakıda gecə 11-13, gündüz 18-20 dərəcə istilı olacaq. Mayın 7-sində Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi Lakin axşama doğru bəzi yerlərdə şimşək çaxacağı, arıb yağış yağacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı, dolduşacağı gözlənir. Səhr saatlarda dumanlı və şərq küləyi əsəcək. Havanın temperaturu gecə 10-14, gündüz 20-25, dağlarda gecə 3-8, gündüz 10-15 dərəcə istilı olacaq.